Bugün Mərkəzi Seçki Komissiyasının iclasında aprelin 11-nə təyin edilmiş prezident seçkilərində məntəqələrdə web kameralardan istifadə məsələsi müzakirəyə çıxarılıb. Məsələ barədə MSK sədrinin müaviri Natiq Məmmədov məlumat verib. Natiq Məmmədov bildirib ki, 2008-ci ildən Azərbaycanda seçkilərdə web kameralardan istifadə edilir. O qeyd edib ki, Nəqliyyat, Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi tərəfindən prezident seçkiləri ilə əlaqədar işğal olunmuş ərazilərdə yerləşən 6 seçki dairəsinin ərazisi istisna olmaqla Azərbaycanın bütün coğrafiyasını əhatə etməklə 119 seçki dairəsindəki 1000 seçki məntəqəsində web kameralar quraşdırılıb. MSK katibi Mikayıl Rəhimli seçkilərdə web kameralar quraşdırılan seçki məntəqələrinin sayının artırılmasını vacib sayıb və bunun seçki məntəqələrində səs verməklə bağlı şikayətlərin araşdırılmasını asanlaşdıracağını söyləyib. MSK sədri Məzar Pənov deyib ki, web kameralar quraşdırılan seçki məntəqələrinin sayının seçki məntəqələrinin 20%-ni təşkil edir və bu dünyada seçkilərə qiymət vermək üçün yetərli sayılır. MSK-nın iclasında prezident seçkilərində 119 seçki dairəsi üzrə 1000 məntəqədə web kameraların quraşdırılması və web kameralar quraşdırılan seçki məntəqələrinin siyasının rəsmi dərc edilməsi barədə qərar qəbul edilib. Cabir Məmmədov, Ceyhun Rasımoğlu, Cəlil Rəcəbli, Səs TV.